Azərbaycanda Plenum Euro 95 və Super Euro 98 markalı yanacağın qiymətində dəyişikliklər olub. Yeni qiymətə əsasən Plenum Euro 95-in satış qiyməti 1 manat 50 qəpik, Super Euro 98 markalı benzinin satış qiyməti isə 1 manat 60 qəpik olub. Qiymət artımı ilə bağlı açıqlama verən Milli Məclisin deputatı Fazil Mustafa bildirib ki, yeni qiymət artımı əhalinin bir hissəsinin sosial vəziyyətinə mənfi təsir göstərəcək. Çox güman ki, dünya bazarında qiymət artımı olduğuna görə Azərbaycanda da eyni vəziyyət müşahidə olunub. Əhalinin böyük hissəsinin daha çox istifadə etdiyi 92 markalı benzinin qiyməti artmayıb. Bu da əhalinin bütün təbəqələrində sosial vəziyyətinə təsir göstərəcək. Yeni qiymət artımı əhalinin bəzi hissəsinə mənfi təsir göstərə bilər deyə Fazil Mustafa bildirib. Deputat vurğulayıb ki, Azərbaycan benzini emal edən ölkədir. Yaxşı olardı ki, bizdə benzinin qiyməti əhalinin əmək haqqına cavab verən şəkildə olsun. Ümid edək ki, bundan sonra 92 markalı benzinin qiymətində artım olmayacaq. Artım olacaqsa, o zaman əhalinin əmək haqqısı da artırılmalıdır.